Son illər ölkəmizdə 4000-dən çox qadın sahibkara dövlət tərəfindən 90 milyon manata yaxın güzəştli kredit verilib. Bu da qadınların sosial-iqtisadi həyata aktiv rolunu göstərir. Bu barədə yeni təsis olunan Azərbaycan Sahibkar Qadınlar Asosiasiyasının yığıncağında məlumat verilib. Ölkədə fəaliyyət göstərən qadın sahibkarların təşəbbüsü, İqtisadiyyat Nazirliyinin Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin və Sahibkarlar Təşkilatları Milli Konfederasiyasının dəstəyi ilə Azərbaycan Sahibkar Qadınlar Assosiasiyası təsis olunub. Bununla bağlı Bakı Biznes Mərkəzində keçirilən tədbirdə İqtisadiyyat Nazirinin müavini Sahib Məmmədov, sahibkarlığın inkişafının ölkə başçısının rəhbərliyi ilə həyata keçirilən uğurlu iqtisadi siyasətin prioritet istiqamətlərindən olduğunu vurguladı. Bildirildi ki, dövlət başçısının müvafiq fərmanı ilə təsdiq edilən kiçik və orta sahibkarlıq üzrə strateji yol xəritəsinin icrası çərçivəsində yaradılan assosiasiya qadın sahibkarlığının inkişafında, qadın sahibkarların fəaliyyətinin əlaqələndirilməsində və əməkdaşlığının genişləndirilməsində mühüm rol oynayacaq. İqtisadiyyat Nazirliyinin nəzdində fəaliyyət göstərən Sahibkarlar Kömək Milli Fondu tərəfindən bugünədək 4000-ədək qadın sahibkara 90 milyondan artıq deməli güzəştli kredit verilmişdir. Cari ilin 8 ayında isə 164 qadın sahibkara 5.4 milyon manat güzəştli kredit verilmişdir ki, bu maliyyələşmə nəticəsində də həyata keçən layihələr nəticəsində əlbəttə yeni iş yerlərinin açılması nəzərdə tutulur. Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri müavini Sədaqət Qəhrəmanova isə qadınların məşğulluğunun artırılmasında sahibkarlığın rolundan danışdı. Azərbaycan Sahibkarlar Təşkilatları Milli Konfederasiyasının prezidenti Məmməd Musayev bildirdi ki, hazırda ölkəmizdə 9000-ə yaxın sahibkarlıq subyekti fəaliyyət göstərir. Onlardan 1/3-ü qadınlardır. Son 20 ildə özəl sektorda qadınların payı 4%-dən 30%-ə qədər artıb. Bu assosiasiyanın yaradılması da məhz bugünün sosial sifarişidir. Sonra assosiasiyanın təsis olunması məsələsi səsə qoyuldu və yekdilliklə qəbul edildi. İclasda təşkilatı məsələlər barədə müzakirələr aparıldı, idarə heyətinin və nəzarət təftiş komissiyasının üzvləri seçildi. Səkinə Babayeva Azərbaycan Sahibkar Qadınlar Assosiasiyasının idarə heyətinin sədri seçildi. Bir ölkədəki vitse prezident xanımdır, qadındır və Azərbaycan qadınının nə qədər kübar olmanın, iş bacarığının olmasını dünyaya tanıtmışsa, biz qadınlar da açdığımız bu assosiasiyada bacarıqlı olmalıyıq. Assosiasiyanın gələcək məramı biznes inkubatorların yaradılması, onlara hər bir dəstək, maliyyə dəstəyi, maddi dəstək, eyni zamanda iş potensiallarını artırmaq üçün, onların gələcəkdə daha iri biznesdə görmək üçün öz səy və bacarıqlarımızı əsirgəməyəcək. Belə bir qurumun yaradılmasını çox gözəl qiymətləndirirəm, çox gözəl təşəbbüsdür. Çox gözəl fikirdir. Qadınlar üçün demək olar ki, bunun yaradılması çox geniş yollar açacaq və hesab edirəm ki, bizim vaxtında yaşadığımız çətinlikləri bu qurumun vasitəsi ilə bizə qatılan yeni sahibkar qadınlar o çətinlikləri görməyəcəklər. Onlara dəstək olan qadınlar olacaq. Tədbirdə qadın sahibkarlığının inkişafı ilə bağlı müzakirələr aparıldı. Sahibkar qadınların təklifləri dinlənildi. Surxay Atakişiyev, Vüqar Quliyev, Əfsanə Mehdiyev.